Milli Şuranın noyabrın 2-sində keçirmək qərarı verdiyi, amma sonradan təxirə saldığı mitingin keçiriləcəyi 28 may ərazisində olduq. İstədik öyrənək ki, ərazidə hazırki vəziyyət necədir? İnsanların hərəkətinə məhdudiyyətlər varmı və polis əməkdaşları ərazini ehtimal olunduğu kimi bağlayıblarmı? Dəbilqəli, dəyənəkli, xüsusi geyimli çevik polis alayının əməkdaşları və texnikası ərazidədirmi? Vəziyyəti sizlərə təqdim edirik. Bu görüntülər 19 oktyabr mitinginin keçirildiyi ərazidəndir. Linebet, dünya üzrə ən yaxşı idman məcunları ətrafında yaradılmış yeni onlayn bookmakerdir. Yüksək koeffisientlər, vaxtı-vaxtında ödənişlər, səxavətli bonuslar və bir çox şeylər sizi Linebetdə gözləyir. Velosiped yarışlarından qaydasız döyüşlərə, futboldan xokkeyə kimi özünə idman həqiqi bilgisi sayırsansə, bunu Linebetdə sübut et. Qeydiyyatdan keçmək üçün videonun şərh bölməsində olan linki tıklayın və qazanmağa bugündən başlayın. İlk depozitli oyunçu 100 avroya qədər 100% bonus əldə edir.